Dekabrın 17-sində Buxarestdə Azərbaycan Respublikası, Gürcüstan, Rumıniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sahəsində strateji tərəfdaşlıq haqqında sazişin imzalanması mərasimi ilə bağlı plenar iclas keçirilib. Prezident İlham Əliyev plenar iclasda iştirak edib. Rumıniya prezidenti Klaus Johannes, prezident İlham Əliyevi, Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen, Gürcüstanın baş naziri İrakli Qaribaşvilini və Macaristanın baş naziri Viktor Orbanı qarşıladı. Plenar iclası açan Rumıniya prezidenti Klaus Johannes qonaqları salamladı və çıxış etdi. Dövlətimizin başçısı iclasda çıxış etdi. Əziz həmkarlar, xanımlar və cənablar, ilk növbədə mən də öz minnətdarlığımı cənab prezident Johannesə bizə göndərdiyi mənə dəvətnamə bu tədbiri ev sahibliyi etdiyinə görə təşəkkürümü bildirirəm. Sazişin strateji əməkdaşlıqlı yaşıl enerjinin İnkişafı və ötürülməsi sahəsində strateji tərəfdaşlıq haqqında saziş bugün imzalanacaq sənəd bizim bir daha Avropanın enerji təhlükəsinə ümumi bir töhfəmiz olacaqdır. Bu saziş olduqca bir önəmli bir sazişdir yaşıl enerji dəhlizinin yaradılması üçün və mən xüsusi minnətdarlığımı prezident Avropa Komissiyasının prezidentinə də xanım Ursula Leyen minnətdarlığımı bildirmək istəyirəm. Onun Azərbaycan enerji təhlükəsizliyi eləcə də ki, enerjinin diversifikasiyası töhfəsini qeyd etmək istərdim. Xanım von der Leyen Azərbaycana cari ilin iyul ayındakı Azərbaycana səfəri zamanı biz strateji tərəfdaşlıq haqqında enerji sahəsində Azərbaycanla Avropa İttifaqı arasında anlaşma memorandumu imzalamış və artıq onu bu sənədin icraatına başlamışıq. Keçən il Azərbaycanın təbii qaz Avropa bazarına ixracı 8,2 milyard kub metr olmuşdu. Bu il isə 11,3 milyard kub metr olmuş. Gələn il isə ən azından 11,6 milyard kub metr qaz ixracı gözlənir. Ümumi cəmi təbii qazın Azərbaycandan gələn il ixracı təxminən 24 milyard kub metr olacaqdır. Yəni bu müqayisə üçün 2021-ci ildə 19 milyard kub metridir. Dünən SOCAR və ROMGAZ qaz təchizatı Azərbaycandan Rumıniya qaz təchizatı sazişini imzalamışdılar. Gələn ilin yanvarın birindən etibarən Azərbaycan artıq özünün qaz təchizatını coğrafiyasını Avropa bazarına daha da genişləndirməkdədir. Bu isə hər iki tərəfi üçün mənfəətli bir situasiya vəziyyətdir. Çünki Avropa İttifaqı enerji təhlükəsizliyini təmin etməli Azərbaycanın da özünün nəhəng enerji mənbələri üçün etibarlı bir təchizata ehtiyacı var, bazara ehtiyacı var. Biz artıq bugün başqa növbəti bir enerji körpüsünü Azərbaycanla Avropa arasında qurmaqdayıq. Bizim ölkəmiz artıq mühüm bir elektrik enerjisinin Avropaya təchizatçısına çevrilməkdədir. Ələlxüsus yaşıl enerji sahəsində Azərbaycanın bərpa olunan enerji potensialı 26 gigavat külək və günəş gücünə malikdir. Quruda beləcə də ki 157 gigavat külək enerjisi Azərbaycanın Xəzər dənizi hissəsində mövcuddur. Biz ölkənin strateji investorları ilə birlikdə 3 gigabit və 3 gigabit günəş və külək təbii ki, stansiyaları bir neçə il ərzində hətta keçirəcək ki, onun 80% növbətlər ərzində ixrac ediləcəkdir. 2037-ci ildən itibarən isə biz artıq əlavə potensial olaraq ən azından 6 gigavatlıq potensialı hasil etməyə planlaşdırıq. Beləliklə, ancaq bir qlobal enerji şirkəti 10 gigabit yaşıl enerji Azərbaycanda investisiya etməyə planlaşdırır. 2 gün əvvəl isə Azərbaycan Respublikasının Enerji Nazirliyi artıq başqa bir qlobal enerji şirkəti ilə çərçivə sənədi imzalamışdır. O şirkət təxminən 12 gigabit külək və günəş enerji potensialın Azərbaycanda hasil edilməsi üçün sənəd imzalıdır. Ən azından əlavə ötürücü qabiliyyəti 3 gigabit artıq yaradılmalıdır, hasil edilməlidir Azərbaycanın ixracatın birinci mərhələsində və bu bizim hədəflərə nail olmaq üçün biz səmərəli işləməliyik. Azərbaycan, Gürcüstan, Macaristan həmçinin bir komanda olaraq işləməli və eləcə də sıx əməkdaşlıq, eləcə də Avropa İttifaqı ilə sıx əməkdaşlıq çərçivəsində bu işlər həyata keçirməlidir. Hamıza uğurlar diləyirəm. Teşekkür.